Biz qalib ölkə, Qarabağlı Azərbaycanıq və bu zəfəri əlbəttə şəhidlərimizə borçluyuq, qazilərimizə borçluyuq və bir də birliyimizə borçluyuq. O birlik, o güc bizi bugün qələbə ilə tarix yazan ölkəyə çevrildi. Vətən müharibəsində qazandığımız qələbədə Azərbaycanın hər diyarının öz payı oldu. Dağlar diyarı Lerikin igid, cəsur oğullarının da payı az olmadı. Haqq savaşında Lerikdən onlarla şəhid və qazi oldu. Şəhidlik məqamına yüksələnlərdən biri Kəlaxan kəndindən olan xüsusi təyinatlı qüvvələrin baş leytinantı Əli İsmət Yaqubludur. Öz qanı ilə qəhrəmanlıq səlnaməsi yazan igid zabitimizin həyat və döyüş yolu gələcək nəsillərə örnəkdir. Həmin örnək dolu həyat hekayəsini gətirək ekranlara. Əli İsmət Yaqublu 1992-ci ildə Lerik rayonunun Kəlaxan kəndində anadan olub. 5 uşaqlı ailənin 2 oğul evladından böyüyü idi. Vətənpərvər ruhda böyüyən Əli Qismətin arzusu peşəkar hərbisi olmaqdı. Arzusunun ardınca gedərək ali hərbi təhsil alan Əli Qismət doğma Qarabağımızı azad görmək istəyirdi. Hər an veriləcək döyüş əmrini gözləyirdi. O an gəlib çatanda sevinci yerə göyə sığmır. Əli Qismət ayın 27-sindən artıq ilk gündən müharibəyə ən qızğın yerində oldu. Murovdağdan başladı onların döyüşü. Murovdağ, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, sonra Laçın Diləbir kəndindən keçmişdilər Şuşaya. Artıq mənə zəng eləndə dedi ki, Şuşa bizdədir. 2015-ci ildə leytenant rütbəsi ilə xidmətə başlayan Əli Qismət 2016-cı ilin aprel döyüşlərində də iştirak edərək yüksək şücaət və qəhrəmanlıqlar göstərib. 2017-ci ildə öz istəyi ilə yenidən cəbhə bölgəsinə Ağcabədiyə göndərilən gənc zabit 2018-ci ildən Cəlləbadda xüsusi təyinatlı qüvvələrin baş leytenantı kimi xidmət rəisi vəzifəsində işləyib. Qurur duyuram ki, belə bir bala idi. Əgər hərbiçi olmasaydı, yenə də vətən uğrunda müharibəyə mütləq gedərdi. Mən bilirdim, o qalmazdı. Həkim icazə vermirdi, 5 dəfə əməliyyat olmuşdu. İnanırsan, o evladından da, ata-anasından da ən üstün vətəni seçdi. İgid zabitimiz Şuşa əməliyyatında 2 süngü və bir neçə qumbara ilə ön sırada düşmənlə əlbəyaxa döyüşə girənlərdən olub. Döyüş yoldaşlarının dediyinə görə onlarla düşmən əskərini süngü ilə məhv edib, yüzlərlə yaralı silahdaşının döyüş meydanından çıxarıb. Əli Qismət qələbəmizə bir neçə gün qalmış, noyabrın 5-də Daşaltı kəndində gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Şuşanın alınmasında çox həvəslə iştirak eləmişdi. 4-də artıq onlar Şuşaya girmişdilər. Amma Daşaltıda orada da döyüşmüşdü, yaralı hərbiçini çıxararkən. Atasının 40 illik dostu Hüsaməddin Abbasov deyir ki, Əli Qismətin uşaqlıq illəri gözünün qabağında keçib. Kursant olduğu dövrlər gələrdi rayona. Deyərdi ki, ermənilər Xocalıda dinc əhalini qırıblar. Bu qisası onlardan mütləq almalıyıq. O bu qisası aldı. Biz onunla fəxr edirik. Mən onun o döyüşçü yoldaşları ilə söhbət eləmişəm. Deyirdilər ki, Əli Qismət kim ki ağır şəraitdədir, ora can atırdı. O özü də bir qəlpə yarası almışdı, amma onu da döyüş yoldaşlarından gizlətmişdi ki, birdən onu döyüşə buraxmazlar. İstəməyib ki, o döyüşdən ayrılsın. Arzusu var idi ki, bütün Qarabağ torpaqlarımızı azad görsün. Dinlə bağlı insandır, inanclı insandır, vətərpərvər insandır. Ən gözəl şeyləri o bizə öyrətmişdi, yəni haqlı olmağı, haqqını haqdan ayırmağı. Haqq uğrunda da savaşdı, şəhadətə yüksəldi. Şəhid zabitimizin 5 yaşlı Ələsgər və 3 yaşlı Məhəmməd adlı 2 övladı əmanət qaldı. Üç rəngli bayrağımıza bürünmüş nəşi doğulduğu Kəlaxan kəndinə gətirilən şəhid zabitimiz izdihamla torpağa tapşırılıb. Ölümündən sonra şəhid baş leytenant Əli Qismət Bədəlov Azərbaycan bayrağı ordeni, vətən uğrunda və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Pərvanə Əliyeva, İldəniz Qurbanov, Lerik.